Qaraçuxurdayıq və ölçülərdən kənar eksklüziv bir çənimizi gətirmişik. Qapıdan keçsin deyə standart qapılardan 80 sm diametrində, 2,80 boyunda, uzunluğunda, hündürlüyündə belə deyək, paslanmaz poladdan olan 304 markadan olan çənimizi gətirdik. Məhz bu qapıdan keçirtdik evin kürsüsünü aşağıya, padvala belə deyək və onu orada quraşdırdıq. 10 il rəsmi zəmanət verdik. Bu çənlərimiz heç vaxt xarab olmur. Bilirsiniz, paslanmır, su iylənmir, ömürlükdür inşallah. Bir dəfə xərc eləyib bunu quraşdırırsınız və qiyməti də münasibdir. Və ömür boyu inşallah işlədirsiniz. Müştəri üçün xeyirli olsun. Siz də keyfiyyətli məhsulları seçməyə çağırırıq. Alınan məhsullar ən keyfiyyətli məhsullar idi. Kas paplavok, amerikankalar, hilfan və s. Filtr, motor, hidrofor hamısı keyfiyyətli şəkildə quraşdırıldı.